Bura Maydan Nezalejnistidir, Kiyevin mərkəzi, müstəqillik meydanı. Adətən bu meydan hətta iş günlərində belə insanlarla dolu olur. Çünki Maydan Nezalejnisti həm Ukraynalıların, həm xarici turistlərin ən sevimli yerlərindən biridir. Lakin bütün dünyanı qorxu içində saxlayan koronavirus infeksiyası Ukraynanın şəhərlərinin meydan və küçələrini, əgər belə demək olarsa, insanlardan təmizləyib. Ukrayna Nazirlər Kabineti koronavirus infeksiyası ilə mübarizə tədbirlərinin gücləndirilməsi üçün mart ayının 25-dən aprel ayının 24-nə dək bütün Ukrayna ərazisində fövqəladə situasiya elan edib. Xatırladım ki, Kiyevdə daxil olmaqla Ukraynanın bəzi regionlarında fövqəladə situasiya bir neçə gün öncə artıq tətbiq olunmuşdu. Onu da qeyd edim ki, fövqəladə situasiya fövqəladə vəziyyət deyil. Fövqəladə vəziyyət tətbiq olunduğu bölgələrdə vətəndaşların hüquq və azadlıqlarını azaldır, dövlət orqanlarına vətəndaşların şəxsi əmlakından istifadəsinə imkan yaradır və s. Ukrayna Konstitusiyasına əsasən fövqəladə vəziyyətin tətbiq olunması haqda qərarı yalnız Ukrayna Ali Radası verə bilər. Fövqəladə situasiya isə pandemiya ilə mübarizə aparan bütün dövlət strukturlarının eləcə də hüquq mühafizə orqanlarının tam səfərbər olunması üçün nəzərdə tutulub. Ukraynada martın 12-dən aprel ayının 4-nə dək elan edilmiş karantin müddəti də aprel ayının 24-nə dək uzadıldı. Mart ayının 23-dən etibarən isə Kiyevdə ictimai nəqliyyat məhdudlaşdırılmış rejimdə çalışır. İctimai nəqliyyatdan yalnız xüsusi buraxılış vəsiqələri olan şəxslər istifadə edə bilər. Avtobuslara qoruyucu maskasız giriş qadağandır. Ukraynalı siyasi ekspert Borislav Bereza isə görülən tədbirlərin qənaətbəxş olmadığını iddia edir. К сожалению, украинское правительство сейчас реагирует на события, а не готовится к тому, что будет в перспективе. Изначально была самая большая ошибка сделана, когда пуская в страну всех приезжающих украинцев из других стран, их не помещали на карантин. Это большая проблема. Даже итальянцы сейчас признали, что главная их ошибка была, что они проверяли всего 1/3 китайцев, которые приезжали в Италию. Bu da göründüyü kimi böyük fəsadlar törətdi. Epidemiyanın hansı dərəcəyə çatdığını görürük. Ukraynada bu gözləyə bilər. Çünki Ukraynalılar da Ukraynaya qaydanda çox təəssüf ki, onların çox hissəsi yoxlanılmadı. İh, никто не проверял. К сожалению, главным достижением Азербайджана является не какая-то отдельная мера, а именно то, что принимается комплексное решение. От суммы выделения, когда это имеет громадные объемы по сравнению даже с Украиной, до системы эвакуации граждан Азербайджана и других стран, оперативность разворачивания лабораторий, скорость принятия решения, создание фонда и прописанные нормы говорят только о том, что İnsanlar doğrudan da dövlətin koronavirustan xilas ilə məşğuldur. Спасением государства от коронавируса. Создание фонда, в который бы поступали бы деньги на борьбу с коронавирусом. Украинада да Азербайджандаки кими фонд ярадылмалы вэ вэсайтлэрин хара хачилэндийнэ назарат олунмалыды. Чунки бэлэ ағыр шарайтта бэлэ эпидемия заманы вэсайтин мэрэмсэнэлмэсэ дола билэр. Украина, Азербайджан, Исраил, Италия вэ Чин кими дövлэтлэрин мүсбэт тәжрибэсиндэн истифадэ этмэлэди. Вэ имуниятлэ коронавирусла мүбарзэ паран бүтін дövлэтлэрин тәжрибэсиндэн истифадэ олунмалыды. Bugün bütün dünya laboratoriyaları koronavirusa qarşı peyvənd axtarır. Ukrayna da bu prosesə qoşulmalıdır. Bunun üçün imkanlar da var. Ukrayna было бы неплохо присоединиться, тем более что такие лаборатории есть. Mart ayının 26-sına olan rəsmi məlumata görə Ukraynada koronavirus infeksiyasına yoluxanların sayı 156, infeksiyadan ölənlərin sayı isə 5 nəfərdir. Fuad Əliyev, Real TV, Ukrayna Bürosu.